Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 6-cı toplantısı bir çox maraqlı müzakirələrlə yadda qalıb. Toplantı çərçivəsində əldə olunan nəticələr barədə studiyamızın qonağı enerji məsələləri üzrə ekspert, fəlsəfə doktoru Emin Axudzadə ilə söhbət edəcəyik. Emin müəllim, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Emin müəllim, Cənub Qaz Dəhlizi Məşvərət Şurasının əhəmiyyəti nədən ibarətdir? Əvvəla qeyd edim ki, Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin icrasının keçirilməsi təşəbbüsü ilk dəfə olaraq Azərbaycan tərəfindən irəli sürülmüşdür. Məhz belə bir mötəbər toplantının Azərbaycanda keçirilməsi ona dəlalət edir ki, Azərbaycan bu layihənin aparıcı qüvvəsi olmuşdur və liderliyi mövqeyi ortaya qoymuşdur. Qeyd edim ki, Məşvərət Şurası toplantıları Cənub Qaz Dəhlizi layihəsinin vaxtında və yüksək səmərəli ilə həyata keçirilməsinə dəyərli töhfə vermişdir, müstəsna rol oynamışdır. Gəlin, bu iclasın keçirilmə tarixinə nəzər yetirək. Bilirsiniz, ilk dəfə olaraq 2015-ci ilin fevral ayında məhz bu iclas Azərbaycanda baş tutmuşdur və o vaxtı, bilirsiniz, Cənub Qaz Dəhlizi ilə bağlı müxtəlif problemli məsələlər mövcud idi. Hələ də bu layihəyə skeptik yanaşanlar var idi. Baxmayaq ki, Şah Dəniz Konsorsiumu yekun investisiya qərarını qəbul etmişdi. Ancaq Cənub Qaz Dəhlizinin əsas segmentini meydana gətirən TANAP boru kəmərinin təməli qoyulmamışdı. Digər tərəfdən TAP layihəsinin təməli qoyulmamışdı. TAP layihəsi ilə bağlı əsasən də İtaliyanın Apulya regionunda müəyyən problemli məsələlər mövcud idi. Məhz belə bir vaxtda bu iclasların keçirilməsi və yüksək səviyyədə, nazirlər səviyyəsində belə bir platformanın həyata keçirilməsi bütün bu problemli məsələlərin müzakirə edilməsinin ən yüksək səviyyədə və eyni zamanda həlli istiqamətində addımların sürətli bir şəkildə atılmasına töhfə vermişdir ki, və bugün gəldiyimiz nöqtədə biz qürurla qeyd edə bilərik ki, artıq Cənub Qaz Dəhlizi layihəsinin meydana gətirən 4 segmentdən artıq 3-ü müvəffəqiyyətlə fəaliyyətə keçirilmişdir, istismara verilmişdir və sonuncu segmentini meydana gətirən TAP boru kəmərinin də artıq 92% reallaşdırılmışdır və TAP boru kəmərinin 2020-ci ilin sonuna doğru istismara verilməsi gözlənilir. Burada təbii ki, əsas uğur payı məhz Azərbaycana aiddir. Çünki az öncə də qeyd etdim, Azərbaycan bu layihənin həyata keçirilməsində liderliyi mövqeyi ortaya qoymuşdur. Digər tərəfdən təbii ki, bu layihəyə daxil olan ölkələrin verdiyi dəstək burada xüsusi əhəmiyyət kəsb edir. Eyni zamanda maliyyə quruluşlarının dəstəyi, yəni mən burada Dünya Bankı olsun, Asiya İnkişaf Bankı, Avropa İnkişaf və Yenidən Qurma Bankı, Avropa İnvestisiya Banklarının verdiyi dəstək xüsusi əhəmiyyət kəsb edir. Eyni zamanda Amerika Birləşmiş Ştatlarının və Avropa İttifaqının dəstəyi burada xüsusi əhəmiyyət kəsb edir. Çünki bilirsiniz, Cənub Qaz Dəhlizi layihəsi və eyni zamanda onun 4-cü segmentini meydana gətirən TAP layihəsi Avropa tərəfindən ortaq maraqlara xidmət edən layihələr siyahısına, yəni Project of Common Interest layihələr siyahısına daxil edilmişdir. Yəni, bu da o deməkdir ki, Avropa tərəfindən bu layihə strateji əhəmiyyətə malik olan bir layihə kimi dəyərləndirilmiş və belə layihələr də hər zaman Avropa İttifaqı tərəfindən həm iqtisadi, həm də siyasi dəstəyə məruz qalır. Yəni, Avropa tərəfindən dəstək göstərilir. Bütün bunlar onu göstərir ki, Cənub Qaz Dəhlizi layihəsi nəinki Azərbaycan üçün, bugün regionun iqtisadi inkişafı və eyni zamanda Avropanın enerji təhlükəsizliyi, hətta mən deyərdim ki, qlobal enerji təhlükəsizliyi nöqtəyi nəzərdən çox əhəmiyyətlidir. Ümumiyyətlə, Cənub Qaz Dəhlizinin genişləndirilməsi imkanları necə qiymətləndirirsiniz? Təbii ki, bilirsiniz, texniki nöqtəyi nəzərdən Cənub Qaz Dəhlizinin genişləndirilməsi imkanları mövcuddur. Gəlin, bilirsiniz, TANAP boru kəmərinə birinci nəzər yetirək. İlkin olaraq bu boru kəmərinin ötürmə qabiliyyəti 16 milyard kubmetr olacaqdır ki, bunun 6 milyard kubmetri Türkiyə bazarına, 10 milyard kubmetri Avropa bazarı üçün nəzərdə tutulur. Amma gələcəkdə bu miqdarın mərhələli olaraq artırılması mümkündür. Yəni, 2024-cü ildə 24 milyard kubmetrə, eyni zamanda 2026-cı ildə 31 milyard kubmetrə çatdırılması nəzərdə tutulur. Bununla yanaşı bilirsiniz, TAP boru kəmərinin də ilkin ötürmə qabiliyyəti 10 milyard kubmetr olsa da gələcəkdə bu miqdarın 20 milyard kubmetrə çatdırılması hədəf olaraq götürülmüşdür. Və bu çərçivədə bilirsiniz, Cənub Qaz Dəhlizi layihəsində maraq göstərən ölkələr çoxdur. Yəni, gələcəkdə bu həcmlər artırıldığı zaman əlavə ölkələr də bu layihəyə qoşula bilər ki, biz bilirsiniz, Məşvərət Şurası çərçivəsində həyata keçirilən iclaslarda bunun canlı şahidi olduq. Bilirsiniz, Macaristan, eyni zamanda
Rumıniya, Serbiya, Montenegro kimi ölkələr bu iclasa qoşuldular. Çünki bunlar da gələcəkdə Cənub Qaz Dəhlizi layihəsi vasitəsilə təbii qaz almaqda maraqlıdırlar. Təbii ki, burada sual oluna bilər ki, bu necə ola bilər? Birinci növbədə bilirsiniz, İonik Adriatik boru kəməri vasitəsilə gələcəkdə Albaniya üzərindən Balkan ölkələrinə təbii qaz ötürülə bilər ki, burada mən qeyd edim ki, əgər İonik Adriatik boru kəməri Avropa İttifaqının ümumi maraqlara xidmət göstərən layihələr sırasına, yəni Project of Common Interest siyasına daxil olarsa, düşünürəm ki, bu layihənin reallaşması daha da asanlaşacaqdır, daha da sürətlənə biləcəkdir. Digər tərəfdən bilirsiniz, Yunanistan və Bolqarıstan interkonnektoru hal-hazırda inşa edilir ki, bu interkonnektorun oktyavra qədər istismara verilməsi nəzərdə tutulur və ilkin olaraq 3 milyard kubmetr həcmində, gələcəkdə isə 5 milyard kubmetrə çatdırılması nəzərdə tutulur. Və bununla yanaşı bilirsiniz, Bolqarıstan və Rumuniya arasında və eyni zamanda Rumuniya və Macaristan arasında mövcud olan interkonnektorlar hal-hazırda fəaliyyət göstərir. Dolayısıyla bu Yunanistan və Bolqarıstan arasında əlaqələndirici boru kəməri inşa edildikdən sonra mümkün ola bilər ki, gələcəkdə ikinci faza istismara verildikdən sonra Rumuniya, Macaristana, hətta bir şey də qeyd edim ki, bilirsiniz, Ukraynada artıq bu layihəyə qoşulmaq istədiyini bəyan edib. Yəni, hətta gələcəkdə ehtimallar arasında var ki, Rumuniya üzərindən Ukraynaya da getməsi mümkün ola bilər. Aha, Emin, toplantıda yaşıl enerji keçidlə bağlı məsələ gündəmdə oldu. Burada təbii qazın rolu nədən ibarətdir və Avropa üçün əhəmiyyəti nədən ibarətdir? Bilirsiniz, bugün Avropanın qarşısında duran əsas məsələlərdən biri də yaşıl enerjiyə keçidir. Yəni, dekarbonlaşdırma, yəni karbon emissiyasının azaldılması və bu istiqamətdə Avropa İttifaqı tərəfindən bir çox hədəflər qarşıya qoyulmuşdur. Bunlardan biri də 2030-cu ilə qədər karbon emissiyasının 1990-cı illə müqayisədə 40% nisbətində azaldılmasıdır. Və eyni zamanda 2050-ci ilə qədər biz baxdığımız zaman Avropa İttifaqı 1 trilyon dollar məbləğində investisiya vəsait ayırmağı düşünür və bunun da təqribən 100 milyard dollarını 2021-2027-ci illər arasında qoymağı düşünür. Çünki bilirsiniz, təbii qaz ənənəvi enerjilər arasında, yəni fosil yanacaqlar arasında ən təmiz enerji sayılır. Çünki kömürə nisbətən karbon emissiyası 50% daha aşağıdır. Amma bilirsiniz, bundan əvvəl Avropa İttifaqının bir çox ölkələrində elektrik enerjisi istehsalında kömürdən istifadə edilirdi. Amma kömür, bilirsiniz, karbon emissiyası daha çox olduğu üçün ətraf mühit nöqtəyə nəzərdən əlverişli sayılmır. Və biz görürük ki, Avropa İttifaqının demək olar ki, bütün ölkələrində artıq kömür stansiyalarının tədricən tamamilə bağlanılması hal-hazırda gündəmdədir. Ki, mən qeyd edim ki, Almaniya federal hökuməti 4 əyalətlə bu istiqamətdə razılaşma əldə edib və ilkin olaraq 40 milyard dollar bu keçid dövründə onlara belə deyə, bir yardım, bir vəsait ayrılması nəzərdə tutulub. Yəni, buradan görünür ki, təbii qaz bu istiqamətdə çox əhəmiyyətlidir və biz eyni zamanda rəqəmlərə də, 2019-cu ilin rəqəmlərinə də baxdığımız zaman müşahidə edirik ki, Avropa İttifaqında elektrik enerjisi istehsalında kömürün payı 25% azalıb, amma bunun müqabilində təbii qazın payı 15% artmışdır. Eyni şəkildə təbii qazın istehlakında 2019-cu ilin 3-cü rübündə 7% bir artım müşahidə edilmişdir ki, bu da əsasən elektrik enerjisi istehsalında təbii qazın payının 20% artması ilə nəticələnmişdir. Dolayısıyla gələcəkdə Cənub Qaz Dəhlizi vasitəsilə təbii qazın bu bazara gəlməsi eyni zamanda Avropada ətraf mühitin qorunmasına da öz dəyərli tövbəsini verəcəkdir. Çox sağ olun, İmmi, sizcəmizə gəldiyiniz üçün. Siz sağ olun dəvətinizə görə. Xatırladaq ki, studiyamızın qonağı enerji məsələləri üzrə ekspert fəlsəfə doktoru Emin Axundzadə idi. Azərbaycanda daha 2 nəfərdə koronavirus aşkarlanıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə pasiyentlərin müalicəsi aparılır, onların vəziyyəti hazırda sabitdir.